da belə deyim, hamiləlik zamanı qarşılaşdığımız bir digər problemlərdən biri də epilepsiyadır. Hansı ki bu belə deyim, hamilə qalan xanımı və yaxud da hamiləlik planlayan xanımı daha öncədən çox narahat edən bir problemdir. Yəni epilepsiya dedikdə bəzən xalq arasında elə bir qarşılanır ki, bu xanım hamilə qala bilməz, ümumiyyətlə ailə qura bilməz, ailə qurdu hamilə qala bilməz və ya hamiləlik varsa sağlam övlad dünyaya gətirə bilməz. Bu kimi narahatlıqlar xanımlar arasında ümumiyyətlə çoxdur. Nərgiz xanımla diskussiya edəcəyimiz bir digər mövzu da epilepsiya və hamiləlikdir. Nərgiz, ümumiyyətlə epilepsiya necə bir xəstəlikdir? Yəni, dediyim kimi, xalq arasında biraz adı anıldığı zaman qorxu ilə qarşılanan, xüsusən də xanımlar tərəfindən gələcəkdə bunun ailə qurması necə olacaq, hamiləlik və övlad dünyaya gətirməsi problem olacaq gözü ilə yanlaşılan bir xəstəlikdir. Epilepsiya nədir ümumiyyətlə və hamiləlik, yəni epilepsiyası olan bir qadın hamilə qala bilərmi, sağlam övlad dünyaya gətirə bilərmi? Epilepsiya tutmalarla gedən bir xəstəlikdir. Tutma nədir? Bir müddətdə, yəni bir neçə saniyə və dəqiqə müddətində beynin qabığında şiddətli bir oyanmadır. Bu oyanma beynin digər yerlərinə yayılır və ona uyğun olaraq xəstədə huşun getməsi, əlində ayağında yığılma, gözlərində çevrilmə, xəstədən fərqli olaraq, yəni bir aralarında fərqli ola bilir, ağzından köpük gəlmə, dilini dişləmə kimi bir hallar ola bilir. Əlbəttə ki, burada huşun pozulması çox önəmli bir şeydir. Sonrasında xəstənin huşunun bərpa olması biraz zaman ala bilir. Yəni bu bir tutmadır. Epilepsiya bu tutmaları təkrarlayan bir vəziyyətdə epilepsiya xəstəliyi deyilir. Çox qadınların, bizim epilepsiyalı xəstələrimizin belə tez-tez soruşduğu suallar arasını bilirik. Yəni, bunların dediyiniz kimi hətta heç bir ailə qurmalarını belə uyğun görmürlər. Hətta belə bir inanc var. Əslində, təbii ki, əlbəttə ki, belə deyil. Onlar digər normal xanımlar kimi ailə qura bilərlər, bir neçə övlad sahibi ola bilərlər. Bunlarda heç bir problem yoxdur. Amma diqqət etməmiz gərəkən bəzi nüanslar var. Bunlar nələrdir? Birinci, epilepsiyanın əgər bir qadın, epilepsiyalı xəstə hamilə qalmağı planlayırsa, mütləq hamiliyyətdən öncə mütləq nevropatoloqa müraciət etməlidir. Niyə? Çünki hamiliyyətdən sonra dərman dəyişikliyi çox çətin olur. Hamiləlik müddətində bədənimizdə kilomuz dəyişir, suyun miqdarı dəyişir, hormonlar fərqli təsir göstərir, dərmanların paylanması belə fərqli olur. Məsələn, bəzi dərmanlar üçün suda çox həll olur, bunlar dölə daha çox gedir, bəziləri daha az gedir və epilepsiyasının növünə görə fərqli dərmanlar verilə bilir xəstələrə. Öncəsindən bilərsək, yəni hamiləlik planlayan bir epilepsiyalı xanım nə qədər müddət öncədən nevropatoloqa müraciət etməlidir? Yəni 1-2-3 ay öncəsindən ki, biz məsələn dərmanları dəyişdirək, yəni çünki bəzən dəyişdirməli oluruq. Epilepsiya dərmanları da dölə zərəri hamısında eyni deyil. Bəzi dərmanlarımız üçün yüksək dərəcədə zərərlidir. Bəziləri az dərəcədə, bəziləri zərəri göstərilməmiş bir dərmanlardır. Bu xəstələrdə hamiləlik planı varsa, o dediyimiz zərəri az olan və heç olmayan dərmanlara dəyişdirə bilirik. Amma bu keçid dövrü biraz təhlükəli olduğu üçün qızılma arta bilir və dəyişə bilir. Ona görə bunu hamiləlikdən öncə olunması lazımdır. Sonra stabilliyi əldə edildikdən sonra, deyək ki, xəstə dərmanla stabildir, bir problem yoxdur, rahat hamilə qala bilər. Amma əlbəttə ki, yenə sıx-sıx nəzərdə qalmaqla. Dediyimiz kimi, bəzi hamiləlikdə keçici olaraq dozalar artıra bilirik və yaxud dəyişdirməyə bilir. Yenə bu da dərmanın adına görə dəyişir. Çünki hamiləlikdə bunların paylaşması hər dərmanda fərqli olur və qısa müddətdə bəzən dozanı artırırıq, sonra süd vermə dövründə yavaş-yavaş azaldıb əvvəlki dozaya çatdıra bilirik. Ona görə öncəsində xəbər olunmalıdır. Çünki əgər bu qızılma vəziyyətinin belə bizə fəsadı nədir? Çünki qızılma sırasında bütün bədəndə tonus artır, bütün bədəndə yığımı olduğu üçün eyni qan dövranı da paylaşım dəyişir və eyni zamanda bədəndə bu uşaqlıqda da tonus artdığı üçün o sırada bir müddət uşağın oksigenlə bəslənməsi, hipoksiya vəziyyəti ola bilir. Əlbəttə bu uzun sürməzsə çox fəsad olmaz, amma uzun sürərsə, əlbəttə davamlı olarsa, sıx-sıx olarsa uşağa fəsad verə bilər. İkinci bir tərəfdən epilepsiya sırasında əgər böyük bir tutma olarsa, əlbəttə ki, xəstə yıxıla bilir. Bu bir travmadır, yenə dölə bir zərər ola bilir. Bundan əlavə
o sırada xəstənin yenə məsələn başqa bir yerə dəyə bilir və yaxud da ki yanan xəstələr olur, başqa bir əlavə bir travma ala bilir. Bunlar çox önəmli nüanslardır. Ona görə mütləq öncəsində xəbər bilməli ki, bir bu tutmalar nəzarət altında qalınsın və sıx-sıx həkim kontrolunda olunsun. Bunlara nəzarət edildiyi müddətdə epilepsiya xəstəsinin belə xəstənin hamiləliyində heç bir fəsad yoxdur. Yəni heç bir problem yoxdur. Hamilə qala bilər. Amma dediyim kimi nəzarət olunmaq şərtilə. Bilirik ki, hamiləlik zamanı hamiləlik planlayan xanımlara 2 və ya 3 ay öncəsində fol tursu qəbuluna başlayırıq. Amma epilepsiyalı xəstələrdə fol tursuna bir qədər tələbat artdığı üçün bu xəstələrdə fol tursunun qəbulu necə olmalıdır, nə qədər müddət öncə başlanmalıdır? Əslində bu epilepsiya xəstələrdə fəsad verilən dərmanlarımızın, bəzi dərmanlarımızın o onurğa beyni deyək ki, anomaliyasının artıcı təsiri heç göstərilməyib. Bəzi dərmanlarda göstərilib. Amma bunlarda da profilaktika, yəni normal hamilələrdə kimi minimum 3 ay öncədən başlanılması və davam etdirilməsi. Çünki orada bir çox cüzi bir azalma olur və o əgər biz normal hamilələrdə elədiyimiz profilaktikanı eləyiriksə, yəni çox bir fəsad olmur. Dediyim kimi bəzi dərmanlarda heç əlavə bir təsiri yoxdur ki, hətta biz fol tursunu düzgün qəbul etməklə dərmanın ki, dediyim məsələn, deyək ki, normal insanlar 100 xəstənin birində anomaliya ola bilərsə, deyək epilepsiyalı dərman alan xəstənin deyək ki, 100 xəstədən ikisində anomaliya olur məsələn. Amma fol tursalarsa bu ehtimal biraz daha azalır. Epilepsiyalı bir xanım əgər planlı şəkildə hamilə qalmayıbsa, yəni və yaxud da hamilə olduğunu gec öyrənibsə, nə etməlidir? İlkin olaraq dərmanlarını kəsməlidirmi, yoxsa yaxşı olardı ki, birinci nevropatoloqa müraciət edib onunla məsləhətləşibmi dərmanlarını kəsməli və ya əvəz etməli? Hamilə olduğunu bildiyi anda ən tez zamanda nevropatoloqa müraciət etməlidir. Çünki öz başına dərmanı dayandırarsa çox önəmli fəsad olar. Status dediyimiz, yəni bu tutmanın daha uzun müddətli, saatlarla sürən bir vəziyyətinə gətirib çıxara bilər ki, dərmanlar kəsəndə normal insanlarda bu çox sıx görülür. Status olarsa bu hardasa dölün hipoksiyasının ehtimalı çox-çox artmış olur və döl o sırada çox zərər görmüş olur. Ona görə dərman kəsmək çox təhlükəlidir. Mütləq nevropatoloqa müraciət edirik. Gərək olarsa dəyişdirirlər, artırırlar. Çünki epilepsiya dərmanları da hətta onlarda dozadan asılı bir fəsaddır. Yəni, belə deyək, ən zərərli dediyimiz dərmanda belə normal dozada o qədər zərərli olmurlar. Çox belə normaldan çox artarsa zərərli ola bilirlər. Ona görə də bunu xəstə əlbəttə ki, bilə bilməz onun dozası çoxmu, azmı deyə kəsmək çox-çox təhlükəlidir. Ən tez vaxtda həkimə müraciət etmək lazımdır. Müraciət edənə qədər olduğu kimi davam edir. Hamiləlik ümumiyyətlə epilepsiyanın gedişi üzərinə təsiri olurmu? Yəni epileptik tutmaların sıxlığını artıra bilirmi və ya azala bilirmi? Və ya trimestrlərə görə bir epilepsiya tutmalarında dəyişiklik olurmu? Hamiləlik epilepsiyanın gedişinə daha çox dərmanlar üzərindən təsir edir. Dediyim kimi dərmanın paylaşımı fərqli olduğu üçün epilepsiya xəstəsinin hamiləlik boyunda dərmana ehtiyacı biraz daha artmış olur. Ona görə əgər artmış ehtiyacı ödəməzsək, tutmaların sayı arta bilir. Epilepsiyada çox önəmlidir yuxu rejimi. Məsələn, biz o xəstələrdə deyirik, gündüz nə iş görürsünüz, görürsünüz, gecə yuxunuz mütləq qaydasında olsun. Epilepsiya bu hamilələrdə bildiyimiz kimi özəlliklə son aylarda yuxu rejimi dəyişdiyi üçün, yuxun belə keyfiyyətdə yuxu yata bilmədikləri üçün bu dolayısıyla tutmanı artıra bilir. Bundan başqa əlbəttə ki, rejimin pozulması, stres falan bunlar da təsiri vardır, amma daha çox dərman və yuxu rejimlərinin nəzarətdə saxlanması lazım. Bunlara diqqət eləyərsək, tamamilə fəsadsız ki, bizim çox xəstələrimiz oldu. Tamam fəsadsız dünyaya gətirdilər. Mütləq bilirik ki, epilepsiyalı bir hamilənin təqibi nevropatoloqla birgə, ginekoloq və nevropatoloq birgə aparmalıdır. Hansı sıxlıqlarla nevropatoloqa müraciət etməlidir? Əgər belə deyək, stabil, tamamilə tutmasız bir xəstədirsə, çünki stabil dediyimiz nədir? Dərman nəzər altında illərdir tutması yoxdur. Onu bir hamilə öncəsində görürük, məsələn nəzərə saxlayırıq. Sonra bir hər trimestrdə bir dəfə görsək yetərlidir minimum. Amma sıx-sıx tutmalar olan xəstələrdə biz daha tez-tez, məsələn, xəstələrimiz olur ki, 2 həftədə bir, 1 ayda bir hamiləlik boyunca müttəhib görürük. Çünki dərmanların qanda miqdarını ölçdüyümüz analizlər var, onlara bəzən gərək olur. Deyək, xəstənin dərmanı artırdıq, qanda miqdarını ölçürük, yetərlimi deyə, onun cavabına görə daha da bəzi şeylər, dozaları daha dəyişdirə bilirik. Ona görə tamamilə xəstəliyin şiddətinə və tutmaların sıxlığına görə bu müayinə sayısını
hesablayırıq belə deyək. Yəni epilepsiyanın da, yəni miqren mövzusunda bəhs etdiyimiz kimi birbaşa olaraq xəstəliyin özün dölün üzərinə bir mənfi, yəni qüsur anomaliya əmələ gətirəcək bir təsiri var mıdır? Və yaxud da istifadə olunan dərmanlara bağlı mı bir əlavə qüsurlar ortaya çıxa bilər? Və yaxud da epilepsiya keçididirmi? Yəni epileptik bir xəstə amilənin uşağında da epilepsiya olacaq mı? Orada da əsasən yenə dərmana bağlı və dediyimiz o hipoksiyaya məruz qalarsa sıxlığın tutmanın sayına görə. Məsələn, epilepsiya xəstələrdə də o çox bir aktual mövzudur. Anada epilepsiya var, uşağımda olacaq mı deyə. Burada da tamamən bir yəni valideynin keçiciliyi belə də təsiri qədər. Yəni atada varsa, uşaqda nə qədər olacaqsa, anada da eyni ehtimaldır. Yəni və yaxud da hamiləlik sırasında epilepsiya keçirdi, tutma keçirdi deyə uşağa keçəcək belə bir şərt yoxdur. Çox azdır. Genetik epilepsiyalar da var ki, anada varsa uşaqda da ola bilər, amma bu çox aşağı, yəni böyük ehtimal olmur, amma çox az ehtimal ola bilər. Yenə də bu bir valideyn qədər təsir edir. Epileptik bir hamilə, epilepsiyası olan bir hamilə ümumiyyətlə nələrə diqqət etməlidir, özünü nələrdən qorumalı və yaxud da ətrafdakı insanlar nələrə hazır olmalıdır, nə haqda məlumatı olmalıdır ki, bir hamilənin epileptik tutması olduqda ilkin olaraq nə etməlidir? Birinci epilepsiyalı xəstələrdə ümumiyyətcə olduğu üçün hamiləti də bu sıxlıq artma ehtimalı olduğu üçün biz onlara çox, məsələn, daha çox tapşırdığımız nə olur? Təhlükəli yerlərdən uzaq olmaq. Məsələn, yüksəklikdən, belə deyək ki, yəni hər zaman keçirərsə tutmanı düşüncəsi ilə ki, məsələn, təhlükəli ocaqdan, isti yerdən ya hündürlükdən uzaq qalmaq, kəsici alətlərdən uzaq durmaq ki, belə bir şey olarsa biraz daha güvənli olsun. Tutma keçirərsə, ümumiyyətlə bütün epilepsiya xəstələrimizdə deyirik, hamilələr də onlar daxil. Məsələn, xəstənin əlini atıb dilini çıxartmağa çalışırlar, nə bilim, qaşıqla bir şeylər eləməyə çalışırlar. Bunlar tamamilə səhvdir. Xəstəyə çox zərərlidir və travma vermiş oluruq. Bu müddətdə istədiyimiz bir şey, pəncərələrin açması, təmiz havanın olması, zərərli belə deyək, bəzi insanların uzaqlaşdırılması, xəstənin sadəcə başını bir tərəfə doğru çevirmək və biraz da ağız aşağı olacaq dərəcədə. Məqsəd nədir? Qusarsa bir şeylər, ağız suyusu, aspirasiya dediyimiz ağcayara getməsin deyə eləyirik. Əlini ayağını tutmağa, açmağa heç bir gərək yoxdur. Ağzını, dişini açmağa heç bir gərək yoxdur. Çünki bunlar əlavə bir travma səbəbidir. Və əlbəttə ki, ən tez vaxtda təcil yardıma xəbər eləmək. Xanımları maraqlandıran digər suallardan biri də doğuşun şəklidir. Yəni, epilepsiyalı xanım normal doğuş edə bilərmi? Və ya mütləq keysəriyyə əməliyyatı üçün bir göstərişmidir? Ya da doğuş sırasında əgər epileptik tutmam olarsa nə olacaq, nə edilməli? Bu suallar onlar çox qorxduğu üçün, yəni doğuşun şəkli necə olmalıdır? Bu sual əlbəttə ki, hətta həkimlər arasında təəssüf ki, səhv bir inanc var ki, epilepsiyası varsa mütləq keysəriyyə əməliyyatı olmalıdır. Bu tamamilə səhv bir anlayışdır. Biz nevropatoloq olaraqdan epilepsiya xəstəsində doğuşun necə keçəcəyinə heç bir göstərişimiz yoxdur. Ginekolojik olaraq tamamilə necə gərəkirsə, normal gərəkirsə, normal keçərsə, keçəriyyə əməliyyatı olunur. Amma bizim yəni xəstənin epilepsiyası var deyə göstərişini dəyişdirməz. Normal doğum sırasında əlbəttə ki, tutma ehtimalı var, amma bu çox-çox aşağıdır. Bir də yəni doğuşu aparacaq həm həkimin, həm ətrafdakı anesteziologun bu barədə xəbər olması lazım ki, birdən bir problem olarsa, nələrə diqqət eləsək, ilkin yardım eləmək üçün. Amma xəstənin epilepsiyası olmasının, onun normal doğuşu olmasına heç bir əks göstərişi yoxdur. Deyək ki, xanım normal hamiləliyini bir fəsadsız şəkildə başa vurdu, doğuşunu etdi və artıq süd verən dövrdə, yəni zahalıq dövründədir və bu dövrdə də xanımları maraqlandıran bir sual, istifadə etdiyim dərman südlə uşağa keçərmi? Süd verməliyəmmi? Yoxsa südümü kəsməliyəmmi? Və təbii ki, dərmanlara qarşı tələbat da dəyişdiyi üçün hansı yəni dövrdə, hansı sıxlıqda və ya doğuşdan dərhal sonra mı nevropatoloqa müraciət etməli və yaxud da bir müddət gözləyib müraciət etməli? Biz, məsələn, böyük xəstələrdə hətta doğuşdan həmən sonra işlədiyi xəstəxanada varsa nevropatoloq ya öz nevropatoloq varsa mütləq konsultasiya olunmalıdır. Hansı dərmanı içib içməməsi nasib olmayaraq, ən belə deyək, zərərli dediyimiz dərmanı içirsə belə, ana südünü verə bilirsə verməsi lazım. Çünki dərmanın verə biləcəyi şübhəli zərərdənsə ana südündən kəsmənin zərərinin çox olduğu daha qarantidir. Ona görə südünü verəcək. Amma
Dozasını əlbəttə ki, hamiləyətdə deyək ki, doğuş sonrası birdən-birə 10 kilo azalmış olur kilosu məsələn deyə, hormonlar dəyişdi, ehtiyac dəyişir, amma bunu da yenə həkim nəzarəti ilə yavaş-yavaş dəyişdirə bilir. Çünki dərmanların da südə keçmə nisbəti fərqlidir. Bəzi dərmanlarımız var, məsələn, hamiləyətdə çox zərərsizdir, amma süd verən dövrdə südə daha çox keçir və yaxud da tərsinə. Ona görə də hamiləyətdə planımız bir fərqlidir, süd verməkdə biraz daha fərqli olur. Amma çox önəmlidir ki, buna xəstə deyil də həkim qərar versin. Suallarımıza ətraflı cavablandırdığınız üçün çox təşəkkür edirəm Nərgiz xanım. Ümidvaram ki, xanımlarımız onları maraqlandıran bir çox suallara cavab tapdı. Biz təşəkkür edirik. Çox sağ olun. Doğrudan hamilə qadınların mən nevrolojik olaraq gördüyüm ən sıx soruşduqlar, ən çox narahat elədikləri mövzulara toxundunuz. Ümid edirik ki, bu suallarına ətraflı cavab vermiş olduq. Sadəcə özətləyəcək olursaq, epilepsiya bizim qorxduğumuz qədər ciddi bir hamiləlikdə fəsad törədən bir xəstəlik deyil. Epilepsiyalı xanım hamilə qalıb normal bir şəkildə hamiləliyini başa vurub, normal doğuşla öz övladını dünyaya gətirə bilər. Lakin burada diqqət etməyimiz gərəkən önəmli nöqtə mütləq hamiləliyin təqibi bir ginekoloqla yanaşı, nevropatoloqla birgə aparılmalı və lazımı məsləhətlərə əməl edib vaxtı-vaxtında təqiblərinə davam etməlidir. Thank you.